can, yaxşı olun. Çok sağ olun, çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Azərbaycan, hər vaxtınız xeyir dünya Azərbaycanlıları, hər vaxtınız xeyir olsun sevimli kanalın, sevimli tamaşaçıları. Biz Ağdamdayıq, Ağdamın Çəməli kəndindəyik, dolandıq, hərləndik, gəldik. Bax bu qapıya hansı ki, əziz tamaşaçılar? İkinci Qarabağ müharibəsinin iştirakçısı Pənahın toyuna gəldi, əziz tamaşaçılar ki, bax bu günlərdə, bu toyda olan gözəl məqamları sizinlə bölüşəcəyik. Yaraşıqlı qardaşım, necəsən? Şükür, salamatsızlıq, sağ olun. Gözün aydın olsun, ev eşiyi olursan, şükürlər olsun. Bax, ananı bu günləri sevindirirsən, anana, atana, Allah taala. Bax, bu gözəl günü qismət elədi. Şükür. Şükür, bəli, çox şükür. Mənə bax, evlənirsən, indi sizin aranıza dava salacağım, üzünü belə elə. Kim öpüb səni belə? Bu nədir, bu nə izdir? Hələ arvadı gətirməmişik. Bacım öpüb. Hay Allah, bunu mən bacısı silsin. Yaxşı. Deyir ki, arvadın ürəyi şübhəli olur həmişə. Görməyincə inanmaz ki, onu bacı öpüb, yoxsa qonşu qızı. Bax, gözəl anam, gözün aydın olsun, mənim gözəlim. Allah hər zaman gözlərini evlatlarından sevindirsin, inşallah. Necəsən, qızım? Yaxşıyam, xoş gəlmişsiniz. Balalarım yarısın, bir yastıqda qarısın. Balalarımı Allah taala bəd nəzərdən qorusun. Maşallah. Sinə dəftərdir, gözəlim mənim. Maşallah, hamısını düzdü, qoşdu, bax, belə inci kimi safa. Gözəlim, maşallah olsun, nə arzu murazım varsa, inşallah ki, həyata keçsin. Və sizin timsalınızda gözəl anam, bütün anaları bunu arzulayırıq ki, evlatların inşallah xeyrin görsün. Tərsiz. Çox sağ olun, çox xoş gəlmişsiniz. Təşəkkür. Pənah bizə iki dəfə sevmiş yaşadıb. Birində Qarabağ döyüşünün udmağında, ikinci də... Və ikinci də evliliyi, üçüncü də nəvə inşallah. Üçüncü də onu qismət eləsin, ondan sonra yaxşı olar inşallah. Ondan sonra nəvənin toyuna hazırlaşır. Allah qoysa, inşallah. İnşallah, çünki deyir arzudan arzu doğur. Bəli, bəli, çox düzdür, çox düzdür. Bax, indi... Evlənir də, de görüm nə məsləhət verdin oğluna, belə aşkarın aşkar, gizlinin gizlin, nə tərifliliyi olsun. Dedim mi ki, mən ananın necə baxmışamsa arvada helə bax. Bəli, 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 onu hamısını mən ona demişəm. Yoxsa dedin yumruğu evə girən kimi göstər yerim biz. Fəna helə olan deyil, nə də iş gətirdiyi helə qız deyil yəni. Səncə subaylıq, sultanlıqdır yoxsa evlilik? Bax, indi astanasındasan da. Evlilik. Eləmi? Bu yaxşıdır, alqışlayın deyin, niyə? Çünki... Bir də. Hoppa. Hə. Niyə görə? Çünki demək ki, atasına, anası sultanlıq yaşadıb evdə. Ona görə gözün açıb helə görüb, ona görə deyir ki, evlilik sultanlıqdır. İnşallah ki, anan atana necədirsə, arzu eləyirəm ki, xanımın da sənə helə olsun qəşək. Canımsız. Mehriban olasız hər zaman. Sağ olun, çox sağ olun, çox var olun. Kişinin də yanağı allanır, xanımın da yanağı allanır. Düz deyir ki, ərdən arvanın torbağı bir yerdən götürülür. İndi gedək görək ocağımıza gələn qız necədir? Yaraşırmı qardaşıma? Yaraşın. Uy, məni bu kafaya koymayacak.
Bə hardasan, gəl çıx da qız. Davasan yaman, dərdə davasan üzəriyim, çartdasın balama deyənlər, gözləri partdasın balarıma deyən, gəlinimə deyən. Nəzər, göz partdasın. Partdasın, bəli, bəli, bəli. Günələ deyən də gözlər partdasın. Ümumiyyətlə, bütün toyumuza kim nəzər eləyirsə, partdasın və bütün qonaqlarımız, bu bəyimiz, bəyimizin anası, bəyimizin atası, bacısı, bütün qonaqlar, bütün Azərbaycan bəd nəzərdən uzaq olsun. Amin. Hoppa, gəl can, can gözəlim. Bir bu gözəli çək, yerində gələn gözəli çək. Düz yerində gəldi, söhbətin ortasına bir dad qatdı. Qız, balandan görəsən. Sağ ol, sağ ol. Allah xoşbəxt eləsin, qoşa qarısınlar. Bizim arzumuzu idi ki, pənah sağ salamat gəlsin. Səbinə, sağ salamat gəlsin, belə bir toy olsun. Özü də könüllü gedib. Gözəl gəlivin adı nə? Edeliya. Nə? Edeliya. Böh, nə, gördü nə dadlı deyir, heç baldızdan elə dadlı da eşitməmişdir. Bəli, bəli. İstə demir, Edeliya. Edeliya. Bəli, bəli. Eltimdir. Eltimdir, elə bildim ki, gəlinisən. Bu da qaynımdır. Atası. Sağ ol. Hər zaman mehriban olasın. Gəlmişsiniz siz bizi bu kəndimizə, kəsəyimizə. Sağ ol, indi çıx, gəlin cəhizlərini tüstüyə boğdun. Sən də gözün qarasın bura dağıdıblar. Bu nədir? Öpə öfdür. Qız gözün aydın. Sağ olun. Xoş gəlmişsiniz. Allah qardaşımı xoşbəxt eləsin. Amin. Oğullu qız eləsin. Şükür bugünkü günə. Onda sən birsən, pirsən də, hə? Hə. Hə, sənin nazından oynayırlar, düzdürmü? Hə. Hə, indi görə evlənəndən sonra da oynayacaqmı? Tamam. Arvad gəlib döndərməyəcək. Attım, uratdı, qadasını aldığım arvaddır. Yox, bizdə elə şey yoxdur. Ay, alın canım. Ham bir göz. Ay qurban olaram sənə. Hamıya eyni gözlə baxırsınız. Ay bacı qurban sənə. Hə, indi buyur qardaşına bir qəşəng ürəyinin xeyirdanı verəcəm. Allah xoşbəxt eləsin. Oğullu qız eləsin. Şükür bu bugünkü günə. Biz bugünü çox gözləmişik. Gözəlim mənim. Balalarından görəsən. Sağ ol. Bir qardaşının alından öp, bir xeyirdanı ver. Hə, çünki bacılar qardaşı balası kimi sevər. Körəlmə. Körəlmə mənim gözəlim mənim, körəlmə, xoş gündür. Çünki bacılar, qardaşı ana kimi sevər, balası kimi sevər. Özünü qardaşına ana hiss eləyər, qardaşı da özünə evlat hiss eləyər. Qurban sizə, körəlmə, gözəlim mənim, gözün aydın olsun. Bağçalarda barım var, bir eyva bir narım var. Bağçalarda barım var, bir eyva bir narım var. Qələm daş qara gözlü, xoş baxışlı yarım var. Qələm daş qara gözlü, xoş baxışlı yarım var. Belə gəl qara göz, gəl gəl qara göz. Ürəyimdə yara göz, eylədimə çara göz. Belə gəl qara göz, gəl gəl qara göz. Ürəyimdə yara göz, eylədimə kara göz, belə gəl qara göz. Xoş gördük daima. Sağ olun, xoş gəlmişsiniz. Nətərsən? Çox sağ olun, çox sağ olun. Hava istidir, yoxsa ocağın istisidir? Yox, elə həmi hava istidir, ocağın istisidir, şükür. Şükür, Allaha şükür. İndi yaxşıdır, rahatdır işləmək, yoxsa qışın çoğurunda? Hər halda indi. Evin tikisini isti-istiyə qarşı bölürük axı. Yoxdur, ev çox, hə, belə yaxşıdır, belə yaxşıdır. Dayımızın adı? Adım Ağalidir. Ağali də bu toyda nələr bişirəcək? Soz bişiririk, maça bişiririk, bir də lülə kebab. Tozu mən bişirirəm. Lüləni o birlər. Lüləni o birlər. Ay, sağ olun. Toyumuzun kebabçıların xoş gördük. Kimdən başlayaq? Xoş gəlmişsiniz. Ağdam rayonuna Qazi qardaşımızın toyu mübarək olsun. Amin. Allah xoşbəxt eləsin. Təşəkkür. Həmişə toylara gələsiniz. Çox sağ ol. Qardaşımın adı? Araz. Bəs yanındakı? Təyyar. O biri yanındakı? Vüqar. Aha, deyin görüm köməkçilərsiz, kimlərsiz, nətə? Qardaşıq, köməkçiyik, bir-birimizə işləyirik, kömək edirik. Yemək pişirən də atamızdır. Vay, ailə ansambla. Qəşşəyə, hə. Dirijor onda atadır da, hə? Fərqi yoxdur, düzdür. De görüm, almışsanmı? Almışam, səhər-səhər olub, şükür. Hə? Şirinlik, yoxsa elə iş haqqın, zəhmət haqqın? Zəhmət haqqı yoxdur, şirinlik. Şirinlik? Şirinlik. Kim verdi? Gələn qonaqlar yoxsa ev yiyəsi? Ev yiyəsi verib. Elə? Hə.
Bir defa boş kazana verir şirinliği, bir defa dolu kazana, öyle mi? He, öyle olur. Kazan açtığı da alacaksan. Kazan açtığı olacak, şirinliğimiz olacak. İşin avanda olsun. Çok sağ olun, çok sağ olun, çok sağ olun, sağ olun. Merhaba, pulu da o danışır sizi getirir, yoksa ayrı ayrıdır? Yok, ne varsa onluktu, hamısı onluktu. Değil mi ki, çababın pulunu da özüm alacağım, kime lazımsa özüm vereceğim. Fergi yoktu. Neyse Allah bereket versin. Ve yanındaki kimdi? Kardeşimin oğludu. Hansının? Teyyar'ın oğlu. Kardeşim desin görüm, neçe şiş lüle hazırlayıp? 500 şiş diye, o iki yere vurulanda öyle 1000 lira. 1000 lira çavabımız. Yani ehtiyatıyla bir yerde. Ehtiyatıyla 1000 lira çavabımız var. Hazırda 1000 lira çavabımız var. Merhaba, en çok hansınızı işlediniz de görüm. Sen, yoksa kardeşin, fergi yoksa oğlun? Yok, fergi yok. Tam biz yeni kadar işleyirik. Yani, saymırsa kim neçe şiş elədi? Size ayrı seçkilik yoktu, yok. Valla. Bu toyda en çok şirinliği, soğuz kazanını atırlar, yoksa lüleye? Bakır ki, neter. Neter. Yaxşı olur herhalde. İndiye kimi neter olup? Öyle yaxşı olubdu, hemşe yaxşı olub. Evet, düşünün, ikinize de yoksa birinize? Yok, ikimize de olubdu, birimize de olub. Hele bizde yeni şeydi. Yoksa gizledirsiniz aldığınızı birbirinize demirsiniz? Yok, gizlemerik. Göze gelir. Gizlemerik, yok. Pulu alanda çok azı var mı, yoksa tendi? Yok, fergi yoktu, tendi. Valla. Belki Teyyar indi elini işten saklayır böyle. Sen 4 şiş lüle kebap hazırlayan da bu ikisini hazırlayır. Ne olur, o da olur. O fergi yoktu. Ümumiyyətlə olur mu hele? Yok, olmur, fergi yoktu. Olanda da fergi olmur. Bak, atabala seni təkləmirlər. Yok, yok, yok. Mənə bak, ikinizin pulunu bildim ki eynidir. Bəs kardeşim hele çıqqılı, ne bileyim sütül, suvay. O istemir de hele, deyir lazım deyir. Hele öyrəli. Öyrənirəm deyir. Hele size pul verməlidir ki öyrədəsiz onu. Mənə bak, dedesi sende, düzdü. De görüm, 3'dən 5'dən verir mi ki öyrədəsən? Pulun ona qarışacağı yoxdur doğmalığa. Sənətdə öyrənsin. Sənət. Çünkü neçə ki xalqımız, elimiz, obamız var, çörək olacaq. O eləsin, biz atamız yalnız öyrənmişik, o da bizim yanımız öyrənsin. Bax, bir deyəni iki götürür mü göydə? Əlbəttə ki. Yoksa iki deyəni bir götürür? Yox, yaxşıdır, hələ ki yaxşıdır. Yaxşıdır. Hə, yaxşıdır. İnşallah. Hə, Allah xoşbaxt eləsin, Allah yardımlardan eləsin. Amin. Allah qazımıza can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Siz de hoş gelmişsiniz. Gene deyirəm, Allah xoşbaxt eləsin. İnşallah. Sağ olun, o gün olsun ki, bax, o sənətini öyrətdiyin, o yaraşıqlı oğlundan görəsən, bax, bu toyu. Sağ ol. Baxaq yeməyinə. Baxaq. Bu toy sozu, düzdür? Ağdamda, bax, belə qəşəyə samaşaçılar soz hazırlayırlar, adı da toy sozudur. Demək, nələrdən ibarətdir? Mən bilirəm, qoy ağalda bir də desin, bilməyənlər bilsin. Ətdir, soğandır, kartoşkadır. Kartofdur. Yağdır. Ya, üzündeki kırmızı? Üzündeki kırmızı tamatlı sarı köytü. Emin sen tatlı olacak? Bəli, bəli, 100% eminim. Ay sağ ol. Əti bərk olmayacak? Yox, yox. Yumuşaq? Bəli, yumuşaq. O yumuşaq olması için ağalda neyi nedir? Yaxşı hərəkət elə, yaxşı qaynatdı. Yaxşı hərəkət elədi. Yaxşı qaynatdı, qaynadandan sonra kartuşkanıza dövdüdü üstünü. Sən deyin ki, mən bilirəm de işimin ağasıyam, işimin profesionalıyam. Dedə kişi, sənə reklam eləyirəm, evin dikisində çarıq durursan. Yox, bilirəm, hər şeyi bilirik, yaxşıdır. Mən 90-cı ildən məclislərdəyəm. Allah ömür versin. Çox sağ olun. Bu ətin aqibəti nətər olacaq? Bu ət də sonra yenə bişiriləcəkdir, o vəziyyətdə qazana yığılıb, yana yığılır. Bunu ehtiyat saxlayırsınız? Bunu zeyinizə saxlayırıq. İnziyə saxlayırsınız, ehtiyat saxlayırsınız ki, qonaq gələndə, çox olanda artıq bu yeməklər qazana gedəcək. Projekti yanara üçün kartoşkalıyıb verəcəyik cəmatı. Bu vəziyyətdə saxlamışıq ki, projekti yana, hər şeyi vurub, kartoşkasını vurub, ondan sonra pişirib verəcəyik cəmatı yesin. Araz, deyirəm təyyar, ehtiyatda tərpənir, şişi verir oğlunun əlinə də ki, çörəkdir. Bəs evin tikisin, sən niyə uşaqlara öyrətmirsən? İnşallah onlar da öyrənər. Hələ balacadılar. Balacadılar hələ. İnşallah onlar da öyrənər. İnşallah. Mənə bax, de görüm o kebabın dadından, o doymuyub, gətirib sənə şirinlik verirlər, ha. Onda təyyar görmür də, bir də görsən başları işə qarışıb. Qoyursan mı dibinə gizdin? Qoymuram. Sonra nədirsə qoyuruq ortalığa ki, məndə budur, bunda budur. Evin tikisin, mən olsam heç vermərəm bacıma. Bizdə elə deyil, dədir. Bizdə elə söhbət yoxdur. Nədirsə dedə malı kimi hamısı bölünür. Bax, bu qardaşlıqdakı mehribansız. Heç bir nə pul, nə arvad araya girənməsin. Girməsin. Həmişə mehriban olun. İnşallah, yaxşı olar. Var olun. Allah xeyir versin, Allah xoşbaxt eləsin. Amin inşallah. Bura geliyorum, adın nədir? Vüqar. Ay Vüqar, de görüm əmi, baba, ata, həvəsləndirmək üçün 3-dən 5-dən verirlər sənə. Verirlər, verirlər. Cibində olanda tutub alırlar ki, sən elə uşaqsan, uşağa pul düşmür. Verirlər, verirlər. Mənim yaraşıqlım, sən toyba gələk. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Mənə baxı, işdə kəm hövsələ olan əmidir, atadır, babadır, bəs səbirli olan hansıdır? Hamısı səbirli. Sən kebabı yandıranda hansı qulağını çəkirsən? Heç nə.
yaraşıqlımın deyəsən istədiyi var. Deyirəm hazır qulaqlı çəkir, utanır. Qızardı. Can, toyba gələ, hey bu qar. Sağ ol, sağ ol. Niyə qızardın? Dəyə gözaltın var. Bibinin balası, atasına necə baxır, qızarır. Halal olsun tərbiyənizə. Sağ ol. Maşallah olsun, maşallah olsun. Sağ ol, sağ ol. Siz də xoş gəlmişsiniz, gəlin. Allah mübarək eləsin. Amin. Allah xoşbaxt eləsin, yardımlığını eləsin. Amin. Balandan görəsən. Çox sağ ol, minnətdaram. Həmişə hörmətli olasınız. Çox sağ ol. Allah qazimizə də can sağlığı versin, şəhidlərimizə də rəhmət eləsin. Amin. Onların ruhu bütün Azərbaycana alqışçı olsun inşallah. Allah qaziləri hamısını yad eləsin. Hər zaman qazanımız, qazancımız dolu olsun. Tapdığımız dost, itirdiyimiz düşmən olsun. Qazanım dolu olsun kişi. Çox sağ ol. Sağ olun. Sağ olun. Çox sağ olun. Siz də sağ olun. Yenə də xoş gəlmisiniz bizim bu elə. Sağ olun. Talih qardaşım, bəyimizin qardaşı, nə tərsən? Çox sağ olun, xoş gəlmişsiniz. Eşdim subaysan? Bəli, bəli. Qardaşına baxıb deyirsən ki, nə yaxşı hələ subayam, yoxsa deyirsən, hə qaqa tez elə evlən, mən də evlənim. Yol at, cığır at. Hələ ki tələsmirəm. Dili topuqçadır, hələ ki tələsmirəm. Bax, buyur, qardaş bizim evdə həm də dost olar, həm də sirdaş olar. Bax, buyur, qardaşına, sirdaşına, dostuna, buyur, xeyir duanı ünvanla. Allah xoşbəxt eləsin. Böyük qardaşımızdır, fəxrimizdir. Başqa məsələ. Getdik. Gedək. Bu toynətir qapından gəlsin. Çox sağ olun, Banu xanım. Əziyyət çək gəlmisiniz. Allah şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşımla kursda bir yerdə olmuşuq. Döyüşlərə bir yerdə olmuşuq. Allah canını sağ eləsin. Xoşbaxt olsun. Gələn bu vaxtı evlərində körpə səsi gəlsin. Amin inşallah. Allah canınızı sağ eləsin. Bir daha qarşınızda baş əyirik ki, siz şəhidlərimizin həm 1-ci Qarabağ müharibəsinin, həm 2-ci Qarabağ müharibəsinin şəhidlərinin qanını aldınız, qisasını aldınız. Bu günlər onların ruhu şaddır. Qazi qardaşlarımı da Allah şəfa versin. Səngərdə duran əsgərlərimizi qorusun. Çox sağ olun. Siz sağ olun. Sağ olun. Burada da bizim bir qazi qardaşımız var. Özünü təqdim eləsin. Qazi Royal. Royal, səni xoş gördük. Çox sağ olun. Necəsən? Şükür, yaxşı. Əhval ruhiyyə? Yaxşı. Yaxşı, maşallah. Gedib düşmənin belə qırıb gəlmişsən bir ucadan, qəşəng. Daha da yaxşıdır hər şey. Yaşasın Ali Baş Komandanımız, yaşasın Azərbaycan xalqımız. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qardaşımızın toyu mübarək olsun. İnşallah gələn bu vaxtı evindən körpə səsi gəlsin. Mənim qardaşım evlimi, subaymı? Bir oğlum var ya. Bəh, min budaq olsun inşallah. İgid oğludur, qəhrəman oğludur ki, inşallah ki, atasına layiq evlat böyüsün. Amin. Apreldə əsgərliyə gedir inşallah, yerimizi dəyişmişik. Maşallah, ata getdi, döyüşdü, Qarabağı aldı, yarımcan oldu və bugünlər artıq onun ailəsində bir əsgər böyüyür ki, atanın işini o davam etdirəcək, amma canı sağ olsun inşallah. Və bu toynətir sənin qapından gəlsin. Çox sağ olun, minnətlərim. Təşəkkürlər. Mənim igid qardaşım, nə qədər sizlə danışsaq azdır. Başımızın tacısız. Və sənlə də tanış olaq. Buyur, can. Xoş gördük hamınızı. Adım Qüdrətdir. Qaziyəm, Pənah qardaşımızın döyüş yoldaşı olmuşam.
Canımız. Öncelikle bütün şehit ailesinin, şehit analarının karşısında baş eğirik. Allah hamısına rahmet eylesin. Elbette ki o kalbimizde bir ebedi bir yaradır şehitler. Şehitli uca zirvedi. Siz var olun ki onların kanını bir daha deyirim qisasını aldınız. Yani bunu demekten usanmarıq. Siz onların kanını, qisasını aldınız ve onların ömürlerini indi siz öz ömrünüzde yaşadırsınız. Öncelikle de xalqımızın karşısında baş eğir ki bize büyük destek oldular. Allah Pənah kardeşimize de hoşbəxtlik, firavan bir aile nəsib eləsin bir ömür boyu. İnşallah gələn bu vaxt evlərindən körpə səsi gəlsin. Mənim qazi qardaşım evlimi subay? Subay, subay. Nə qəşə toylar var ki, əla. İnşallah sən toyva gələk, Allah qoysa qardaş. Çox sağ ol. Özün kimi yaraşıqlı igid evlatlar dünyaya gəlsin. Çox sağ olun, minnətdaram hər birinizə. Allah var eləsin. Sağ olasın. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, tamaşaçılar, bizim sponsorumuz bizim tarlanın cemləri. Mövsümü meyvələrdən yığılır, qəşəng yuyulur və stilizə olunmuş qablarda qablaşdırılaraq marketlərə təqdim olunur ki, bizim tarlanın cemlərini siz şəhərimizin marketlərindən ala bilərsiniz. Səhər yeməyimizin ayrılmaz parçasıdır. Dadlı, tamlı, ləzzətli. Bizim tarlanın mövsümü aylarda yığılan bax bu meyvələrindən hazırlamış gözəl cemləri alın ləzzətlə dadın. Bizim tarlanın cemləri dadlı, ləzzətli və mən də istəyirəm əziz tamaşaçılar, bax bu növbə-növ olan ərik cemi var, çiyələk cemi var, şaftalı cemi var ki, bax bu cemləri mən bizim uzaq yolları yaxın edən Baloğlan qardaşıma hədiyyə verim. Buyur Baloğlan, bu sənin olsun, həm böyüklərin, həm uşaqların damağının dadı olan gözəl bizim tarla cemləri sizin olsun. Minnətdaram, bizim tarlaya təşəkkür edirik. Təşəkkürlər, bizim tarlanın dadlı, ləzzətli cemləri. Sponsorumuza təşəkkür məqamıdır. Texnomart'da bayın sonuna qədər Novruz təklifləri var. Belə ki, məşət texnikası, TV-lər, notebooklar, smartfonlar, planşetlər, nəqliyyat vasitələri 24 aya dək ilkin ödənişsiz, komissiyasız, faizsiz hissəli ödəməklə yolunuzu gözləyir. Mart ayı boyunca Samsung televizorlarını 18 aya dək ilkin ödənişsiz, komissiyasız hissəli ödəniş şərtləri ilə əldə eləyə bilərsiniz. Üstəlik, seçilmiş modellər üzərində smartfonlar hədiyyə olunur. Texnomart'da olan bu fürsətləri qaçırmayın. Texnomart, sənə sarı. Səni də xoş gördük və dedilər ki, demək, həm aprel döyüşlərinin, həm də 2-ci Qarabağ müharibəsinin döyüşçüsü olmuşsunuz. Özünüzü buyurun təqdim eləyin ki, həm biz tanıyaq, həm də bizə baxan tamaşaçılar sizi tanısınlar. Mən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin ehtiyatlı olan hərbi qulluqçusuyam. 2016 aprel döyüşlərində və 2020 vətən müharibəsində döyüşmüşəm. Adınız və soyadınız? Ehtiyatlı olan Gizirəm Məmmədov Xəyal Vidadoğlu. Mən də əmoğlun deyilən bütün xoş sözlərə şəriyəm və ən başda Ali Baş Komandanımız olmaqla ordumuzu öz təşəkkürümü, minnətdarımı bildirirəm bu qələbə üçün, bu zəfər üçün. İkinci növbədə də Allah şəhidlərimizə rəhmət eləsin, onların valideynlərinə səbir versin. Qazi qardaşlarıma Allah şəfa versin. Allah sizin kimi oğulları var eləsin, bəli. Mən qardaşlarımıza, əsgərlərimizə uzun ömür can sağlığı versin. Və sənin körəldən nədir mənim döyüşçü qardaşım? Gedib ermənin anasını ağladıb gəlmişsən, indi özün niyə körəlirsən? Gürür verici bir şeyini. Bəli. Gözəl.
gurur verici. Və xahiş edirəm bu qazimizin bax döyüşçümüzün bax bu sözünü alqışlayaq ki, həqiqətən də gurur verici bir görüntüdür ki, getdiniz. Maşallah olsun ki, Azərbaycan igidləri, Azərbaycan oğulları düşmənin belini qırdınız və bu günlərdə artıq ocaq yandırırsınız. Hərəniz öz evinizdə, eşiyinizdə. Hansı ki bu ocağı siz nəsildən nəsilə, belə deyim, əsildən əsilə, əsirdən əsirə keçirəcəksiniz. Fəxr edici bir şeydir ki, yəni mən də bir Allah hamının evladını saxlasın, olmayanlara qismət olsun. Mən də bir oğul evladım var. Bunlar gələcəyə yaxşı olsun. Canım sağ. Ağlama. Amin inşallah. İnşallah ki bax bu evladının toyuna yığışaq qardaş. Bax toy qapısı olasan. Amin inşallah. Və bundan sonra heç bir evladımız düşmənlə üz-üzə gəlməsin. Belə ki düşmənin belini Allah özü qırsın. Və bu göz yaşlarında bir də bax belə oğlunun toyunda süzülsün inşallah. Bir də dostların toyunda sevincdən amma. Əlbəttə. Amin inşallah. Əlbəttə. Can göz yaşına qurban. Allah canınızı sağ eləsin hər birinizin. Allah xoşbəxt eləsin xalam oğlunu, qoşa qarısınlar, yarayanlardan olsunlar. Mingəçevirdən gəlmişəm. Başda seviş doktor olmaq şərti ilə uşaq nevroloji sanatoriyada işləyirəm. Bütün kollektivim qazi qardaşımızı təbrik edir. O addan mən də təbrik edirəm. Biz də salamlarımızı bütün yaxşı həkimlərimizə göndəririk, yaxşı həkimlərimizə. O həkim adına həqiqətən də layiq olan təmiz vicdanlı həkimlərimizə göndəririk salamlarımızı. Bax belə. Çox sağ olun, Allah razı olsun, sizə xoş gəlmişsiniz. Çox sağ olun. Bizə köməklik eləyən Suraya bazımız var. Bir dedi. Bizə köməklik eləyən alnı açıq və gurur verici bir Suraya bazımız var. Allah ona dəyməsin. Allah bütün həkimlərimizə dəyməsin. Suraya xanım da başda olmaqla. Həqiqətən, bugün torpaqlarımız azad olubdur. Mən də çox xoşbəxtəm ki, bizim qazi qardaşım, mənim xalam oğludur. Mən fəxr eləyirəm o gün, bu günlə fəxr eləyirəm ki, yəni bugün bu oğulların sayəsində biz Qarabağı azad eləmişik. Qarabağ Azərbaycandır. Var olsun bu oğullarımız. Həqiqətən çox qürur vericidir ki, bugün neçə illərdir biz ora ayaq basa bilmirdik və bugün bu oğulların sayəsində biz o vətən torpağına ayaq basacağıq. Həqiqətən də çox kövrəldici bir, qürur verici bir hissdir. Bir daha. Amin inşallah. Bir daha deyirik ki, Allah var eləsin Ali Baş Komandanımızı və onun rəşadətli ordusunu. Allah xoşbəxt eləsin, oğullu qızlı olsun, nə bilim, subaylar üçün olsun. Bu xoş gündən bütün evlərə qismət olsun. Qəhrəman bibimiz, yəni döyüş bölgəsində oldu. Sizinlə bahəm. Bəli, qazilərə çox dəstək oldu. Allah razı olsun, Allah kömək olsun. Yəni, bugünkü gündə mən malca almağımın səbəbkarı babu bibimdir. Bu 44 günün döyüşçüləri qisas hissli
vətən hissi, torpaq hissi. Həqiqətən də oğul kimi döyüşdülər. Yəni bilirsiniz, nə qədər söz tapıb desəz, desək azdır ki, heç bir qorxu, heç bir narahatçılıq, heç bir qorxu, stres hissi yox idi bu uşaqlarda. Həqiqətən yaralı-yaralı özləri şəhidlərimizi daşıyırdılar. Yaralı-yaralı yaralıları daşıyırdılar. Bəli, həqiqətən də elə idi. Xoş gördük. Pənah, necəsən? Sağ olun, çox sağ olun. Allah köməyiniz olsun. Yaxşı olasan, səni belə deyək də uğurladım dostların əhatəsindən. İstədim ki, bir iki kəlmə də mən Pənah ilə bax belə üzbə surət həm söhbət olum. Bax mənim Pənah qardaşım özünü təqdim eləsin ki, Pənahın döyüş yolu hardan başladı, necə oldu? Birinci döyüş başlayanda Ağdamda olduq. Ağdamdan biz elə bildik Ağdamdan hücuma keçəcəyik. Yəni Ağdamdan olmadı. Bizi sonra gətirdilər Suqovuşana. Suqovuşanda mən yaralandım. Bu yaralanma gününü xatırlaya bilərikmi Pənah, əgər çətin deyilsə? Bax necə oldu, nə təhər oldu, minamyot partladı mı yanında, nə təhər oldu? Minamyot partladı, bəli. Bir də şəhidlərimiz var idi, onları götürəndə də biraz hirs, stres, biraz həyəcanlanmaq, nə təhər deyim? Yəni istəyirdiniz ki, o şəhidlər orada qalmasın, bəli, döyüş bölgəsində qalmasın. İstəyirdiniz ki, onu neytrala gətirəsiniz. Bəli, bəli. Neytrala gətirək, özümüz götürək uşaqlarımızı, yəni ermənilərə qalmasın. Bəli, çıxararkən minamyot zərbəsinə tuş gəldi. Bəli. Orada ayıldım. Ondan sonra gəldim hospitala, dilim tutulmuşdur. Ondan sonra malca aldım, dilim açıldı. Şükür, elhamdülillah. Ondan sonra da gözüm əməliyyat olundu, sonra da ki, malcələrim davam edədi, əsas baş ağrılarım. Göz də elə vacibdir, snayperi də ataram bu gözündən də, amma əsas baş ağrılarımdır, bir də əsmədir, əlimdə, ayağımda titrəmək kimi əsirəm, ağrılarım tutanda. Şəhid analarından, şəhid atalarından, şəhid ailələrindən hamısından halallıq, halallıq versin, halallıq istəyirəm, bəli. Thank you.
Yəni harda döyüşdə olduq, yeməyimiz, içməyimiz, təminatımız çox güclü oldu. Allah millətimizi qorusun. Amin. Allah millətimizi qorusun, Allah xalqımızı qorusun və ən başda da bizim ali baş komandanımızı, bizim sərkərdəmizi qorusun ki, bax belə onun dəqiq, dürüst həm xarici, həm daxili siyasəti ilə, onun dürüst komandanlığı ilə bax belə igid oğulları başına topladı, bir yumruq olaraq düşmənin başına çatdatdı. Ocağın daim yanar olsun Pənah. Çox sağ olun, var olun. Allah köməyiniz. Yaraşıqlı qardaşım. Sağ olun, Allah razı olsun. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, tamaşaçılar, bizim sponsorumuz bizim tarlanın cemləri. Mövsümü meyvələrdən yığılır, qəşəng yuyulur və stilizə olunmuş qablarda qablaşdırılaraq marketlərə təqdim olunur ki, bizim tarlanın cemlərini siz şəhərimizin marketlərindən ala bilərsiniz. Səhər yeməyimizin ayrılmaz parçasıdır. Dadlı, tamlı, ləzzətli. Gigiyenik şəraitdə stilizə olunmuş qablarda qablaşdırılan bizim tarlanın bax bu dadlı, ləzzətli, növbə-növ olan cemlərini mən istəyirəm ki, elə bizim sevimli sürücümüz Nizami dayıyə hədiyyə eləyim ki, nəvələri ilə çox gözəl dadlı tamlı yesin. Böyükdən kiçiyə hamının ağzının dadıdır. Bizim tarlanın cemləri. Sizə hədiyyə. Çox sağ olun. Bizim tarlaya təşəkkür edirəm. Təşəkkürlər. Təşəkkürlər. Bizim tarla və bizim tarlanın cemləri. Şu pul hesaplayır orada. Ver görüm. Böyle. Teşekkür. Vasitəçidir. Yox, gətirəndir. Paştalyondur. Bəyimizin atasından 20 manat. Ve biz bunu verəcəyik gəlinimizə. Həyat hastası elə bilir ki, özümə götürürəm. Az verib. Bir şeydir ki, ocağa gəlir, çox verərdi. Belə getdik. Şirin sözüm Banu, qurbana özüm Banu, varlığım gözüm Banu, şəkərim qızım. Əziz tamaşaçılar, biz elə belə deyətə 5-10 addımlığında olan gəlin evinə gəlirik və gəlinimizi əziz tamaşaçılar oğramışıq. Bu adamların hamısı həfsələsizdir. Qızı götürür, qaçır. Qızı götürür, qaçır. Belə və gedirik piyada, piyada qız evinə. Amma qızımız da əziz tamaşaçılar bəyimizin əmsigildədir. Bu yanımdakı isə bayaqları üzəri yandıran əmsinin xanımıdır. Bibi düşür, düzdürmü? Rəsmiyə gözəlimdir. Hə, qaynanalıq elədin bir iki gün, yoxsa analıq elədin? Yox, analıq elədim. Elədim. Bir köyrələcəksən? Hə, əlbəttə ki. Neçə evladın var? Bir dənə oğlum var. Bir evli, nevəm var. Evli subay? Evlidir, bir nevəm var. Can, gəlin nətərdir? Yaxşı, əla. Elə? Əla, əla. Sən güzel. Gəlindən tez durursan səhər yuxudan, yoxsa o səndən tez? Özüm, özüm. Özüm tezdən dururam, nə varsa hazırlayıram, gəlimdə durub hazırına yeyir. Bak, evdə iş görəndə çaydanı bərkdən yerə çırpırsan mı belə ki, gəlin dursun yuxudan? Qonşularımdan soruşarsınız, yox, elə qaynana deyiləm. Elkim də elə, inşallah. Qaynanalığı öyrətdin sənə? Nətər elə? Bəli, bəli, amma mənimki tezdən durur. Sən nə qabaq o durur? Canım ki, mən nə qabaq o durur. Pənahla o durur. Canım sizə, canım. Mənə baxın, indi yaxşı, sən də gəlin yuxudan tez duranda stakanı, çaydanı belə bərk yerə vururmu ki, qaynana dursun? Mən gəlin yuxudan. Mən şəmə qızımdır. Ya Allah,
İnşallah. Her zaman bak belə olsun sənə anam. Gözlərini sevindirsin. Belə olacaq inşallah. Əslində mən həmişə bu pulu gəlinə verirdim. Bunu kişidən almışam. Bir sən nədir? Mən bunu sənə verirəm. Ala. Kişidən arvada halaldır. Ala. Ala. Başa dönüm. Çox bitti. Heç kəsə vermə. Baş üstə. Baş üstə. Qoy özümüzə qalsın. Nə bilə yad qızı kimi ötürəcək onu. Oğluma verəcək. Heç kimə verməz. Belə. Əslan. Gözəl bu çəmənlərinə xoş gəlmisən. Təşəkkür edirəm. Ağzın şirin olsun. Çəmənlərinə xoş gəlmisən. Can var onun, sən onun. Can. Mən də görüşüm də bundan. Ay ala, canımdır. Yəqin ki, eşidərsən də bizim bu kəndimizin ləqəbini. Gözəl çəmənli, bir də dəli çəmənli. Niyə, dəliqanlıdırlar. Cavanları dəliqanlıdırlar, dəli dolu. Gitlər oylağı. Bəli. Allah rəzaq eləsin Pərağı. Amin inşallah. Xoşbaxt olsun. Ona görə deyilir ki, burada o dəli dolu insanlar keçmişdə də belə. Elə bizə o lazımdır. O heylə olublar. Azərbaycana dəli dolu, dəliqanlı igidlər lazımdır. Bir belə məsəl də deyiblər ki, gedir hər kətdən bir nəfər tut gətir. Çəməndən qabağına kim keçsə gətir. Yəni hamısı dəli doludurlar. Can. Belə. Qarabağın güşəsində bir kənd var. Bir də de. Gözəl, özü gözəl çəmənli. Bir də de. Qarabağın güşəsində bir kənd var. Adı gözəl, özü gözəl çəmənli. Bax belə tamaşaçılar, bax belə kənd cəmaatı da hansı ki sinəsi doluyor, maşallah. Siz niyə çağırdınız? Gəlin bir iki cümlədə siz deyin. Gəlin. Gəlin, gəlin. Deməyə sözünüz yoxdur? Allah xeyir versin, xoşbəxt olsunlar, oğullu qızlı olsunlar. Amin inşallah. Ol, amin. Allah xeyir versin. Allah xoşbəxt eləsin. Amin. Xoş gəlmisiniz siz də. Sağ olasın. Sağ ol. İnşallah balanızın toyuna gələk. Sağ ol, sağ ol. Allah xoşbəxt eləsin. Allah xeyir versin çox-çox pulların içindən. Balalarından görəsən. Çox sağ ol. Çox sağ ol. Allah xeyir versin. Xoş gəlmisiniz. İnşallah ki qardaşım evladımdan görəsən. Çox sağ olun, varım. Sağ olun. Xoş gəlmisiniz. Allah xeyir versin. Xoşbəxt olsunlar. Yar-yanlardan olsunlar. Allah balalarından görəsən. Sağ olun, sağ olun. Sağ olun, sağ ol, gələcək. Sağ ol. Bax belə əziz tamaşaçılar. Zəhməti yoxdur, zəhməti yoxdur. Allah razı olsun hamınızdan. Belə əziz tamaşaçılar çox şən, çox pozitiv, gözəl bir insanları var. Bura Qarabağın qaynar nöqtələrindən də müharibə burada gedir əsasən. Yəni ona görə çox zəhmət çəkib gəlmisiniz. Qazi əziyyəti yoxdur, borcumuz. Sağ olun, sağ olun. Sağ olun ana. Mənim xəyal qardaşımı xoş gördük. Hansı ki, həm aprel döyüşlərinin döyüşçüsü, həm də 2-ci Qarabağ müharibəsinin döyüşçüsü, özü də könüllü döyüşçüsü. Xəyal necəsən? Şükür, əlhəmdülillah, Allah razı olsun hər birinizdən. Bəyin əmsi oğlu. Bəli, bəli, bəyimizin əmsi oğlu, yəni Pənah qardaşın. Biz əm oğlu qardaş deməkdir, qardaş toyuna gəlmişik. Allah mübarək etsin, Allah xoşbəxt, oğullu qızlı olsun inşallah. Ay, xəyal, gəl sənlə yaxından tanış olaq. Bax, könüllü 2-ci Qarabağ müharibəsinin döyüşçüsü olmuşsan, aprel döyüşlərində iştirakçısı olmuşsan. Gəl mənim xəyal qardaşımla yaxından tanış olaq. Mən özüm ehtiyatda olan hərbi qulluqçuyam, Gizir Məmmədov Xəyal Vidadi oğlu. 2016-cı il aprel döyüşlərində gizir kimi xidmətdə olduğum müddətdə tank komandiri kimi döyüşdə iştirak eləmişəm. Sənin üçündür ha bu mahnım. Bəli. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycan. Azərbaycan oğlu. Bəli. Ay ana. 2017-ci ildə ordu sıralarına təxris olduqdan sonra 2020-ci ildə Cənab Ali Başkomandanımızın göstərişi ilə, əmri ilə səfərbərlik elan olunan mən də gəldim şəxsən, könüllü yazıldım. Döyüş ordu sıralarına döyüşmək üçün qatıldım. Döyüş yolumda olub Talış kənd, Suqovşan, Ağdərə, Ağçıq, Kəlbəcər istiqamətlərində. Şükür Allahın bugünkü gününə ki, özüm özümdən də fəxr edirəm, xalqımla. Biz də sizdən fəxr edirik, Azərbaycan oğulları. Millətimlə, xalqımla, xalqın böyük dəstəyini gördüm. Mən gələndən sonra orada olanda da gələn təminatdan da bilinirdi ki, xalq arxamızdadır. Biz döyüşçü kimi, vətəndaş kimi şəhid ailələrinə başsağlığı diləyirəm. Allah onlara səbir versin, valideynlərinə. Qazilərimizə Allah şəfa versin. Yerdə qalan, sağ-salamat gələn, qüsursuz qayda, yarasız qaydan qardaşlarıma, veteran qardaşlarıma da uzun ömür, can sağlığı diləyirəm onlara da ki, inşallah, yəni mən inanıram ki, öz döyüş yoldaşlarıma, haçan vətən üçün nə lazım olsa, nə ehtiyac olsa, biz yenə də hazırıq. Ürəyinizə qurban, ürəyinizə qurban. Allah hər birinizi var eləsin. Bax, şəhidlərimizə Allah rəhmət eləsin. Allah onların ailələrinə səbir versin. Onların ruhu sizə alqışçı olsun. Hansı ki, sizin kimi oğullar onların qisasını aldılar. Allah qazilərimizə şəfa versin. Və sənin kimi xəyal, döyüşçülərimiz, nə olsun yaralanmamısınız? Allah canınızı sağ eləsin. Yaralana bilərdiniz. Çünki ölümü gözə aldınız, getdiniz. Ailəni, evladı, xanımı, ananı, atanı, vətənə etibar eləyib, əmanət qoyub getdiniz, bəli, vətən uğrunda vuruşmağa getdiniz.
mənim döyüşçü qardaşım. Bütün oğullarla, bütün Azərbaycan oğullarına biz fəxr eləyirik. Fəxrimizsiz. İndi mənim xəyal qardaşım desin. Evli mi, subay mı? Bəli, ailəliyəm, bir evladım var. Ay canım mənim. Allah köməyin olsun inşallah ki, o balanın toyunu görəsən. Çox sağ ol, təşəkkür edirəm. Allah hamın evladını saxlasın. Amin. İçində də bizimkilər olmalı. Allah olmayanlara qismət eləsin inşallah. Sadəcə o... Mən... Olub. Üzr istəyirəm biraz. Sən bayaqlarda köyrəldin, indi də köyrəldin. Nədir sən ağladan? Evladın mı xəstədir, can? Biraz evladımın danışığında nitq küsürü var. Yani bugünkü gündə imkanım... Heç danışanmır xəyal, yoxsa necə? Danışır, az-az danışır da, yəni cümlə qura bilmir. Eşidir mi? Bəli, eşidir. Sadəcə olaraq istəyim odur ki, yəni üzümü tutub xalqıma deyirəm, xalqın mərd evlatlarına, səlahiyyətli şəxslərə ki, yəni mən maddi dəstək lazım deyil, var da dövlətdə, pulda, dünya malında gözüm yoxdur. Sadəcə olaraq evladımın sağlamlığı mənim üçün daha, hər şeydən daha üstündür, öncəlikdir. Yenə dediyim kimi, xalqın mərd evlatlarına, gəl belə eləyək. Gəl mən o müraciətə eləyim ki, bizim professional həkimlərimizə bax bu bağın vasitəsilə üz tuturuq və deyirik ki, bax xəyal qardaşımızın hansı ki həm can 2016-cı ildə aprel döyüşlərinin döyüşçüsü olub, həm 2-ci Qarabağ müharibəsinin könüllü döyüşçülərindəndir və onun evladı demək eşidir, amma danışma qüsurludur, danışa bilmir. Yəni ona müalicə lazımdır. Hansı ki bizim professional həkimlərimiz sizə müraciət edir ki, hansınız onu üstünüzə çəkib bax bu döyüşçümüzün evladını sağalda bilərsiniz. Yəni xəyal qardaşım deyir ki, mənə pul heç nə lazım deyil. Sadəcə səriştəsi olan həkimlər ki, yəni yönləndirin, biz onu müalicə eləyək. Yəni kim bax Azərbaycanda da professional, güclü həkimlərimiz çoxdur ki, mən bilirəm sənin bu səsinə səs verəcəklər. Bax bu işdə səriştəsi olan həkimlərimiz sənin səsinə səs verəcəklər və təmənnası sənin evladını inşallah ki sağaldacaqlar. Amma xəyal, öz telefon nömrəni de, bəlkə kimsə sənlə birbaşa əlaqə yaratmaq istədi bu çağırışımızdan sonra. 055 983 85 86. Bu birbaşa sizin öz cib nömrənizdir, telefon nömrənizdir. Yəni bayaq dediyim ki, mənə maddi dəstəyə ehtiyacım yoxdur, şükür Allah. Allah hər sadəcə evladınızı sağaltsınlar. Mən gözümün arası evladımdır. Evladım yaxşı olsun, elə bil ki, mənə hər şey veriblər. Malda, mülkdə, heç nəyə də gözüm yoxdur. İnşallah. Mənim döyüşçü qardaşımın səsinə səs verəcəklər. Həm imkanlı şəxslərimiz, həm də bizim professional, güclü həkimlərimiz var ki, bax onlar, mən əminəm ki, xəyal, bir köpüksüz sənin evladını sağaldacaqlar. İnşallah. Allah sizlər. Yəni əsas olan odur ki, onun qulağı eşidir və bir iki çıqqılı acca söz deyə bilir. Hə, yəni onun müalicəsi mənə elə gəlir ki, hasan olacaq və onu öz boyunlarını götürəcəklər. İnşallah. Əmsi Salih. Bəli. Xoş gördük. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Allah sizlərdən razı olsun. Təşəkkür. Necəsiz? Çox sağ olun. Yaxşı olasınız. Mən də bu gün qardaşımı təbrik eləyirəm. Onun xanımını təbrik eləyirəm. Salih əmi, evlisiniz də, düzdürmü? Bəli. Hə. Mənə baxın. Eviniz yanbayandır, uzaqdır, nətər? Yox, mən Mingəçevir şəhərində yaşayıram. Bəli. Ayanda sayanda gəlirsən yoxsa elə? Yox, gəlirəm tez-tez. Tez-tez gələndə Edilyanın o üzü nə tərdi belə tez-tez gələndə demir ki, da bezdik. Yox, yox. Yo. O elə gəlin deyil. Onu elə bilən ki, Allah haqqı. Bəlkə də bu haqqı sevdən bir 10 gündür burdayam, onun üzü həmişə gülür. Elə bir şey indi girmisən içəri. İndi girmisən, həmişə bizi elə qəbul eləyir. Allah ondan razı olsun, balasını xoşbəxt eləsin. Mənə bax, qardaşlar mehribandır, arvadlar da mehribandır mı? Yox, elə arvadlar. Mehribanıq biz. Bizim bundan başqa, məndən başqa kimimiz var bizim? Bax, nə gözəlsin.
Yani kardeşlerim birbirine başka kimi var ki mehriban olmalıyıq, düzdür. Dünyanın bu soyan vaxtında. Bəli, bəli, dünyanın bu soyan vaxtında, bu insanların birbirinden soyan vaxtında mehribançılığımız var. Özü dər də bilir, bəlkə də bir 10 gündən çoxdur buradayam. Ay, sağ olun. Salih Əhməd, dediniz ki, xanımlar da mehribandı da. Bəli, o mehribancılıq xanımlar özləri yaradı, yoxsa qardaşlar yaradı? Bəli, qardaşlar da yaradı, xanımlar da. Birinci sizi dedi. Yəni biz dikdi. Mehriban olmasaq, onlar da mehriban olmaz. Salih Əhməd, toy qapısı olmuşsan mı? Bəli, bəli. İki qız var, bir oğlan. Qızlar gedib, oğlan da evlənibdi. Hökumət orqanı. Sən evlat borcundan çıxmısan. İndi nəvələri gözləyirsən. Qalıb, o gün olsa gələn nəvə toyunda da, bax mənim bu valeh dayım orada olsun, öz xanımı ilə bahəm. Ömür versin, bəli. Allah bizə ömür versin. Kəsə getdim də kişi. Ha, çox gözəl. Allah sizdən razı olsun. Çox gözəl, çox gözəl. Çox sağ olun. Minnətdaram sizin gəldiyinizə görə. Çox sağ olun. Sağ olun. Şirin sözüm banu, qurbana özüm banu, varlığım gözüm banu. Allah onları xoşbaxt eləsin. Bir yastıqda qarısınlar, qocalsınlar. 7 oğul istərəm, 3 dənə qız. Fatıma,